vaxtınız xeyir olsun. Gənc sənin növbəti buraxılışında hər birinizi salamlayırıq. Bu gün də bölgələrdən olan ən istedadlı gənclərlə sizə tanış edəcəyik. Başladıq. Bu gün gənc səndə. Rənglərin sehirli dünyası onu öz aləminə çəkib. Gənc rəssam Pərvin Eyyubova. Yaşı az olsa da, böyük dünyasını rəngli qələmlərə və saplara köçürən Adilə Məmmədova. Ritim və hərəkət. Milli rəqslərimizi onların ifasında izləyin. Süleyman Dəmirov və Elrada Ələkbərova. Qələbəyə doğru inamla addımlayan boksçu Toğrul Teymurov. Rənglərin su üzərində təkrarsız ahəngini siz də bəyənəcəksiniz. Ebru ustası Şəbnəm Məsimova. Təqdim edəcəyimiz ilk gəncimiz Quba şəhərində rəssam ailəsində doğulub. Göz açandan evdə kətan, boya, fırça görən Pərvin rəssamlığın cazibəsinə düşüb. O, Bakı Dövlət Universitetinin fizika fakültəsində təhsil alsa da rəssamlıqla məşğuldur. Pərvin Eyyubova 1995-ci ildə Quba rayonunda anadan olub. Hazırda Bakı Dövlət Universitetinin fizika fakültəsində təhsil alır. O, həm də istedadlı rəssamdır. Göz açandan evdə boya, fırça, kətan görən Pərvin rəssamlığın cazibəsinə düşüb. Rənglərin sehirli dünyası onu öz aləminə çəkib. Bu maraq təsadüfdən yaranmayıb. Çünki o rəssam ailəsində dünyaya gəlib. Pərvinin atası da rəngkarlıqla məşğuldur. Birinci dəfə yadıma gəlir uşaqlıqda. İnsan şəkli çəkmişdim, kimisə portret idi, yadıma gəlmir. Papama göstərmişdim, atama və o da çox bəyənmişdi. Ondan sonra başladım rəsim çəkməyə və atam da çox kömək olurdu, dəstək olurdu. Qəhrəmanımız daha çox portret janrında işləməyə üstünlük verir. Müəyyən məsələlərdə atası da ona yardımcı olur. Çünki rənglərlə işləməyin öz incəlikləri var. Təcrübəli fırça ustasının məsləhətlərini dinləmək işin xeyrinə olar. Emad xanıma tez-tez gəlib uşaq vaxtdan, ərişlərimə baxıb, işləmə texnologiyalara girənib. İndi fizika fakültəsində təhsil almağına baxmayaraq, ancaq yenə də rəsim çəkməyi çox sevir. Gələcəyinə də həvəsi olar, çəkər, daha da inkişaf elətdirər. Yəni, bilmək olmaz, insan fizik də ola bilər sonunda, böyük bir rəssam da ola bilər. Hər rəssamı rənglər dünyasına başvurmağa sövq edən bir səbəb olur. Pərvini ən çox ilhamlandıran musiqidir. Klassik əsərləri dinləməyi sevir. Musiqinin təsirindən doğan düşüncələrini daha sonra fırçanın dili ilə ifadə edir. Klassik musiqilər daha da canlandırır, elə bir gözümün qabağında canlandırır ki, hansı əsəri çəkəcəm, məndə necə alınacaq o əsər. Məsəl üçün, Vivaldinin musiqilərini qulaq asıram ən çox. Chopin'in. Gənc rəssam müxtəlif sərgi və müsabiqələrdə iştirak edib. Onun əl işləri diplom və digər mükafatlara layiq görülüb. Müsahibimiz boş vaxtlarında təbiət qoynunda gəzməyi və burada peyzaj işləməyi xoşlayır. Budur, yenə rəssamın əlində etüd çantası yeni əsərin axtarışına çıxıb. Bir güşədə qərarlaşıb, növbəti rəsim üzərində işləyəcək. Çox vaxt yorğun olduğum zamanlarda təbiət qoynuna çıxıram. Ən sevdiyim fəsil payız fəslidir. Bu vaxtlar təbiət qoynuna çıxmaq daha maraqlı olur. Mənzərə rəsimləri çəkirəm və beləliklə mən mənəvi cəhətdən bu mənə çox müsbət təsir edir. Pərvin Eyyubova təhsilini başa vurandan sonra fizika sahəsində elmi araşdırmalar üzərində işləmək niyyətindədir. Bununla yanaşı rəssamlıq bacarığını inkişaf etdirib, bu sahədə də uğur qazanmaq istəyir. Coşqun Beydullayev, Yusif Məmmədov, Qubadan Gənc Sən üçün. Bütün istedadlı gənclərə səslənirəm. Əgər istedadınızın Gənc Səndə işıqlanmasını istəyirsə, o zaman ekranın aşağısında gördüyünüz ünvana öz haqqınızda məlumat yazıb göndərməyiniz kifayətdir. Növbəti sürətimizdə isə siz Yevlaqda yaşayan bir xanımı tanıyacaqsınız. O, heç kimdən dərs almadan öz üzərində çalışaraq əl işləri ilə məşğuldur. Parça üzərində rəngli saplarla tikdiyi sənət əsərləri isə çox maraqlıdır.
O bu bacarını daha da inkişaf etdirmək və peşəkar olmaq niyyətindədir. Bizdən bu qədər. Qəhrəmanımız Alidəni yaxından tanıyın. Valideynlər körpə yaşından uşaqlarına diqqət göstərməklə yanaşı, onun nəyə marağının olduğunu bilməli və dəstək olmalıdır. Bugünkü qəhrəmanımız da uşaqlıqdan rəngli tikişlərə maraq göstərib. Ailəsi də ona dəstək olmağa çalışır. Mən Məmmədova Adilə Yevlaqda yaşayıram. Mən bugün sizə öz əl işlərimi göstərəcəm. Mən 4-5 ildir ki, bu iş, yəni tikişlə məşğulam. Bu iş mənə nənəmdən keçib. Və mən məktəbdə də müəllimlərim öyrədib, daha da yaxşı öyrənmişəm. 15 yaşı olan Adilə Yevlaqda yaşayır. O, bu zərif işi heç kimdən öyrənməyib. Adilənin tikişə o qədər böyük marağı var ki, hətta gəzintiyə gedərkən belə öz qələm və kağızını götürməyi unutmur. Mən tikəcəyim rəsmi əvvəl ağ-vərəq üzərinə çəkirəm, daha sonra onu parçaya köçürürəm. Sonra isə onu rəngli saplarla doldururam. Ən tez bahəcənin tikik gəlin və bəy tikidir. Bu iki günə bahəcənmişdir. Bunun tez bahəcənməsi səbəb odur ki, onun çox sadə olmasıdır. Ən gec bahəcənin tikik isə məsid tikidir. Bunun gec olmasına səbəb isə onu rəngli saplarla doldurmaqdır. Ətrafında gördüyü, bəyəndiyi nə varsa çəkməyə başlayır. Sonra da onu parça üzərinə köçürür. İlk dəfəm olaraq mükümaz tikini tikmişəm. İndi isə cizgi filmlərinin obrazlarına baxıb onları parça üzərində tikirəm. Daha çox xoşladığım isə təbiət mənzərələridir. Mən boş vaxtlarımda tikirəm və şəkillər çəkirəm. Amma ən böyük arzum Rizət müəllimi olmaq. Mənim öz yaşlarıma, gənclərə məsləhətim odur ki, vaxtlarını boş keçirməsinlər. Ya rəqsə getsinlər, ya idmanla məşğul olsunlar, ya tikiş tiksinlər, yəni vaxtlarını səmərəli keçirsinlər. Növbəti sürətimizin qəhrəmanları Süleyman və Elladədir. Onların ən böyük məşğuliyyəti rəqs etməkdir. Mübarək rəqs qrupu adı altında 8 ildən çox el şənliklərində çıxış edirlər. Onların özlərinə xas fərqli üsulları var. Məşhur bir deyimdə qeyd olunur ki, kainatdakı hər şey ritmikdir, hər şey özü özlüyündə rəqs edir. İnsanın rəqsi isə tamam başqa bir aləmdir, belə desək heyratamizdir. Rəqsin ecazkarlığını tamaşaçıya çatdırmaq rəqqasdan böyük məharət tələb edir. Bugünkü süjetimizin qəhrəmanları olan Süleyman və Elrada artıq 8 ildir ki, peşəkar və göz oxşayan rəqsləri ilə izləyənləri heyran qoyur. Onlara mənəvi dinclik bəxş etməklə yanaşı, həm də əhval-ruhiyyələrinin yüksəlməsinə müsbət
təsir göstərir. Bu gənclərdə rəqsi olan maraq uşaq yaşlarından yaranıb və demək olar ki, həyatlarının ayrılmaz tərkib hissəsinə çevrilib. Onlar öz işlərini uğurla yerinə yetirir və nailiyyətlərinin davamlı olması üçün çalışırlar. Rəqqasi ümumiyyətcə incəlik deməkdir. Rəqqasi ancaq süzməlidir, öz gözəlliyini göstərməlidir, əllərinin gözəlliyini, gülüşünün gözəlliyini göstərməlidir. Yəni, qaşdır, gözdür, əldir, öz gözəlliyini nümayiş etdirməlidir. Rəqsin icazkarlığını tamaşaçıya çatdırmaq da rəqqasdan və rəqqasidən böyük məharət tələb edir. İl şənliklərinə gedirdik. Yəqin ki, yadımdadır. Yəni, bizi sadəcə rəqs qrupu, rəqs qrupu. Biz də basic, nə qədər rəqs qrupu, Tomada qayıtdır ki, sizi necə təqdim eləyək? Dedi, elə sadəcə rəqs qrupu. Dedi, necə sizin adınız yoxdur bəhəm? Dedi ki, yox. Deyir, olarım mən sizə alqım. Yəni, icazə verirsiniz. Dedi, buyurun, buyurun. Dedi, mən sizin adınızı qoyacam, mübarək rəqs qrupu. Elə artıq UJ 7 ildir ki, biz UJ mübarək rəqs qrupu kimi olaraq bir yerdə fəaliyyət göstəririk. UJ 8-ci ilə keçir. İnşallah, dekabrdan sonra UJ 8 illiyimizi tamam edirik. Daim izləyən və yeni müsahiblər tapmaqda kömək edən Facebook izləyicilərimiz var. Onlara dərin təşəkkürümüzü bildirir. Daim bizə dəstək olurlar yeni iştirakçılar tapmaqda və istedadları üzə çıxarmaqda. Bununla yanaşı isə siz də özünüz haqqında yazıb bizə göndərə bilərsiniz. Hal-hazırda ekranın aşağı küncündə nümunələrimizi görürsünüz. Bu, sizi bütün Azərbaycan tanısın və istedadınızdan, bacarığınızdan xəbərdar olsun. Salam gənc sənət tamaşaçıları, yolumuz Masallıyadır. Bu dəfəki Cənub bölgəsinə olan qəhrəmanımızı Sədaqət və Zümrüd yox, mən Yusif Səmədə təqdim edəcəm. Müsahibimiz boks üzrə Respublika ikincisi Toğrul Teymurovdur. Getdik. Let's get lost tonight. You could be my black Kate Moss tonight. Play secretary on the ball tonight. Həftə ərzində 3 gün məşqlərdə oluram, fizik hazırlıq çalışıram, çox gücdə eləyim. Həftənin cüt günləri isə ringlər vuruşuram ki, rayondan əlavə yarışlarda iştirak edərkən fizik hazırlıq gücdə olsun və çox nailiyyətlər qazanım. Qələbə qazanmaq üçün müəllimin hər dediyini etmək lazımdır. Bir hazırlaş döyüş et. Oldu mu? Döyüşən zaman fikirlərim də ancaq odur ki, döyüş zamanı mən fikirləşmək istəmirəm ki, döyüşə çıxaraq rəqibə uduza bilərəm və ancaq onu fikirləşirəm ki, mən çıxacam və qələbə qazanıb ringdən aşağıya inəcəm.
səndə idmana marağı yarandı? Orta məktəbdə sinif yoldaşları ilə və görürdüm ki, cürbəcür idman növləri ilə məşğuldular. Və mən də qoşuldum onlara, mən boks idman növünü seçdim və Telman müəllimə müraciət elədim. Onun tələbələrinə qoşuldum və mən də məşğul oldum boksla. Neçə ildir məşğulsan boksla? 6 il var. 6 ildir. Məşğul oldum. Bu 6 il ərzində hər hansı bir nailiyyətlərin var mı? Yəni, hər çempionluq olsun, Respublika çempionluq, zona birinciliyi, hansı çempionluqlar var? Zona birincilərinə, zona yarışlarına qatılmışam, Respublikada da. Hamısında dərəcələrim var, yer tutmuşam. Hamısında qələbə qazanmışam, çox şükür. Elə bir döyüşlərim də olub ki, bərabər döyüş aparmışam və hakimlər də çox elə bir vəziyyətdə qalıblar ki, döyüşü qələbənin hansı bir rəqibə verək də. Yəni, bu cür nə döyüşlər olub və yaxud da olub ki, döyüşdən də qabaq birinci raundda rəqibi tam üstünlüklə qələbə qazanmışam. Çox vaxt elə döyüşdən qabaq qələbə qazanmışam, 3 round aparmadan. Hədəfim odur ki, yüksək yarışlara qatılıb Azərbaycan bayrağımızı yüksətmək və istəyirəm ki, tanınan bir boksçulardan olum mən də, onlara qatılmaq istəyərdim. Sənsən, əhsən sənə. Bu bir ənənə birinci yerdə yenə də zirvələrdə. Azərbaycan gəncidir, qürur vericidir. Sayını itirmişəm, görəsən bu uğur neçəncidir. Bil ki, hər birimiz vətənini sevən əskərdir. Ülkər, zərgər ola bilər, rəhbər, bərbərdir. Kimi vəkil, kimi də həkimdir. Rejissor aktyordur, fotoqrafdır, musiqiçidir. Rəqqasdır, rəssamdır, idmançıdır, əkinçidir. Hər bazar günü Region TV-də efirdədir. Qədim diyarın, müasir gənci, hər müxbirin öz dəstək hətti. Qəti təslim olma, dostun ciddidir. Gənc sənin gələn sujeti sənə aiddir. Bitti, mənə ayrılan vaxta. Tap, axtar, ünvanımızı yadda saxla. Kreativliyimiz qaçılmazdır. Nə qədər yazsam sazdır, nə qədər desəm azdır. Şəbnəm Məsmovanı tanıyacaq. 21 yaşlı gənc xanım Evru sənətini həm də gənclərə öyrədir. Gənclərin arasında isə əməkdaşımız Əhməd də var. Bugünkü qəhrəmanımız 21 yaşlı Məsumova Şəbnəmdir. O, Ebru sənəti ilə məşğuldur. Gəlmişik ki, bu sənətin sirlərini və bilmədiyimiz məqamları ondan öyrənə və sizə çatdıra. Salam əleyküm. Müzik
Ümumiyyətlə, Ebru sənəti çox maraqlı sənətdir. Burada, belə deyərdim, rəssamlıqla yanaşı bir çox, belə deyərdim, amillər var ki, incəliklər var ki, onları bilmək lazımdır ki, bu sənətlə məşğul olasan. Amma incəliklərini açığı mən də bilmirəm. Çünki rəsimlərə baxırsan, çox gözəl rəsimlərdir. Neçə ildir Ebruli sənəti ilə məşğulsuz, bu sənətlə məşğulsuz? Mən bu sənətlə 6 aydır məşğulam. Müəlliməm Zaur müəllimdir. Onun köməkliyi, dəstəyi ilə mən bu işə nail olmuşam. Bütün boyalarımız torpaqdan hazırlanır, rəng qatılmır, öd qatılır, su işlədilmir. Üzr istəyirəm, yəni bu boyaların hər biri torpaqdan hazırlanır. Bəli. Yəni tamaşaçılara maraqlı gələ bilər ki, görəsən təbiətdə qırmızı və yaxud da burada fərqli rənglər var, göy, sonra sarı, bu rəngdə torpaqlar yəqin olur, hə? Bəli, var. Boyalarımız, boyalar torpaqdan hazırladıqdan sonra suyumuz sadə bir su deyil, mayədir. Tərkibində kitrə var bunun. Onun içərisində başqa nələrsə qatılırmı ki, bizim gözəl əsərlərimiz alınsın? Yəni. Onun içinə öd qatılır, mal ödü olmalıdır mütləq. Öd qatıldıqdan sonra qatlaşma almalıdır. Çünki tam şəffaf suyun üzərində hopmamalıdır ki, rəngimiz vərəqə çıxa bilsin. Dediyimiz get-gəl əbrus olacaq. Hal-hazırda bəli. Mən təxminimə görə get-gəl yəqin ki belə-belə eləyəcək dalğa. Yəni adından göründüyü kimi dalğa varı olaraq bu Ebrunu hazırlayacaqsan. Burada neçə rəngdən istifadə edəcəksiniz? 4 rəngdən istifadə edəcəm. Əslində çox rənglərlə istifadə olmalıdır. Fərqli nə qədər rəngi çox olsa, o qədər fərqlilik də çox olur. Həm də tək bir növdən istifadə olunmur. Çox növləri var. Get-gəl, bax qal. Dalğa var, hər növdən istifadə olunur. Hazırlaması sadədir yoxsa bizə sadə gəlir? Sizə sadə gəlir, amma əslində bəzi formalarını eləyəndə biraz çətinliklər olur. Çox maraqlıdır və onu da söyləyək ki, boyanı bax bu müəyyən formalara, bəzəklərə deyək də salmaq üçün mildən istifadə olunur. Hansı ki, bu mil vasitəsilə get-gəl Ebrunu hazır eləmək lazımdır. Vərəqin qoyma qaydası var. Təm oturmaqdan ötürü belə edirik. Boyaları suyun üzərinə çiləyən zaman daha şəffaf görünür. Elə boya tam zəif görünür. Bilmirsən ki, orada yəni açıqdır yoxsa tünd, amma kağızın üzərində tam tünd görünür. Yəni boyalar tündləşir və çox çox gözəl görünür. Sənin daimi tamaşaçılarına dərin təşəkkürümüzü bildiririk. Daim bizi diqqətlə izlədiklərinə görə bunu oynayanlar isə yeni müsahibləri dəvət edirik ki, gəlib istedadınızı gənc səndə göstərə bilərsiniz. Bu həftəlik bizdən bu qədər. Gələn həftə görüşmək ümidi ilə. Hələlik.